İranda 22 yaşlı Məhsə Əmininin əxlaq polisi tərəfindən həbs olunmasından sonra ölümü ilə başlayan etirazlar artıq əksər əyalətlərə yayılıb və hər gün böyüyür. Yeni Avaz.com xəbər verir ki, etirazların Kürdistan, Qərbi Azərbaycan, Kirmanşah, Elbrus, Tehran, Gilan, Rəzəvi Xorasan, Yəzd, Xürrəməbad, Sənəndəc, Urmiya, Məşhəd, Kirman, Mahabad, Divandərə və Bükan vilayətlərində davam etdiyi qeyd olunur. Paytaxt Tehranda isə Vəli Əsr küçəsi, Vəli Əsr meydanı, Danışçı parkı, Lalə parkı, Keşəvərz bulvarı, Hicab küçəsi, Fatimi küçəsi və İnqilab küçəsi kimi insanların sıx olduğu yerlərdə keçirilən etirazlara xeyli sayda İranlı qatılıb. Yüzlərlə insanın iştirak etdiyi nümayişlərə polis göz yaşardıcı qazla müdaxilə edib. Nümayişçilər zibil qablarını yandıraraq yollara barikadalar qurmağa çalışıblar. Rəsmi mənbələrə görə 3, müxalif medianın iddiasına görə isə artıq etirazlarda 5 nəfər ölüb. Sosial şəbəkələrdə Təbriz şəhərində də etirazların keçirildiyini əks etdirən kadrlar yayılıb. Etirazçılar aksiya zamanı azadlıq, ədalət, milli hökumət şüarları səsləndiriblər.